Sizin hamınızın sabahınız xeyir. Sabahın xeyir. Bugün generalli məşqimiz var. Çalışacağım nahara qayıdım. Ay kızlar, başlayın. Gülnaz, de gel. Ne dərdüdür bugün sizə Gülcahan. Koydu bizim evimize gül badam. Çəkilin oradan. Uşaqlar, daldırın, çəkilin indi maçdanla nami vuruşacaqlar. Vuruşacaqlar. Xeyr, ev dövlətindir. Verərəm səni məhkəməyə. Otaqların ikisi Sevda ilə uşağa düşür. O bir otaqda mənə. Allah ölmüşdü xan kişi. Bəs mən harda qalacağım ay mənim canım cigərim. Ha, səninsə yerin mətbəxdir. Səni Allah vurmuşdu. Mənə də cənnət deyərlər. Aləmi dağıdaram ha. Mənə də afət deyərlər. Belələrinə nə ad vermək olar? Qrabitel.